Ermənistan öz təbiətinə uyğun ikili oynamağa davam edir. Rəsmi səviyyədə sülhə hazır olduğunu açıqlayır. Digər tərəfdən Qərbin bu ölkədə apardığı militarizasiya siyasətindən ilhamlanaraq sülh danışıqlarından geri çəkilir. Mövqelərimizi müxtəlif aralıqlarla atəşə tutur. Pilotsuz uçuş aparatı ilə ərazilərimiz üzərində kəşfiyyat uçuşuna cəhd etməklə təxribatlara yol verir. Bir sözlə, rəsmi İrəvan sülhə hazıram deyir, zaman qazanır və belə görünür ki, həmin zamanı silahlanmaya xərcləyir. Ermənistan müharibə modundadır. Yəni, müharibə hazırlıqlarını qısa bir müddətdə tamamlamaq istəyir. Mən düşünürəm ki, bu müharibə vəziyyətini Azərbaycandan gələ bilmələri üçün ən azından 2020-ci ilin 27 sentyabrındakı silahlı qüvvələr vəziyyətinə gətirmələri üçün təxminən 5-8 milyard arasında bir yatırım eləməlidirlər hərbi texniki avadanlığa. Amma bunun bir 2 milyardına qədər həyata keçirmiş sayıla bilər. Nəticə itibarilə ən son bəyanat verəcək qurum olan Müdafiə Nazirliyi Azərbaycan adına bu günlərdə sərt bir bəyanat yayımladı. Demək ki, Ermənistan və onu cəsarətləndirən qüvvələrin əsas yol xəritəsi Azərbaycanı müharibəyə təhrik etməkdir. Qərb Cənubi Qafqazda İrəvandan alət kimi istifadə etməklə artıq sönmüş münaqişə ocaqlarını yenidən alovlandırmağa çalışır və bununla da bölgəyə daha dərindən müdaxilə imkanları axtarır. Ermənistandakı siyasi rejimin müstəqil mövqeyinin olmadığı da göz önündədir. Düzdür, Paşinyan hakimiyyəti sülh haqqında danışır. Amma biz keçmiş münaqişə vəziyyətində də 30 il boyunca gördük ki, Ermənistan yenə də saxta sülh ritorikasına üstünlük verir. Yenidən qondarma artsaq nümayəndələrinin fəaliyyətinə şəraitin yaradılması, onların mövqe sərgiləməsi və yenidən utopik iddialarını ortaya qoyması da buna əyani sübutdur. Artıq Qərb həm hərbi cəhətdən, həm siyasi cəhətdən Ermənistan üzərindən Cənubi Qafqaz regionunda öz mövcudluğunu təmin edə bilib və bu mövcudluğun genişləndirilməsi istiqamətində də sistemli addımlar atılmaqdadır. Açıq aydın görünür ki, vaxtilə Azərbaycan torpaqlarını işğal altında saxlamağa davam edərək sülh haqqında danışan Ermənistan bu gün də oxşar mövqeydən çıxış etməkdədir. Ermənistan həm Fransa, həm də Hindistan silahları ilə təchiz olunmaqla revanşizm dalğasını bir qədər də gücləndirir. Heç də sülhə xidmət etməyən Avropa İttifaqının sülh fondu isə 10 milyon Ermənistana ayırmaqla müdafiə qabiliyyətinin gücləndirilməsinə çalışır. Bu da şübhəsiz ki, silahlanmaya xərclənəcəkdir. Digər tərəfdən kollektiv qərb heç də sülh və təhlükəsizlik təşəbbüsləri ilə çıxış etmir. Şübhəsiz ki, belə addımlar Ermənistanın Azərbaycanın ünvanına olan ərazi iddialarından əl çəkməsinə maneə yaradır. Təbii ki, utopik ideyalar uğruna öz xalqının rifahını qərbə güzəşdə gedən Ermənistan hakimiyyəti belə davam eləyərsə, bütün bunların acı nəticələri ilə üzləşməli olacaq.